Salam əziz izləyicilər, bugün sizə növbəti test sualımızın izahını verməyə çalışacağım. Keçid edək sualımıza. Sualımızın şərti belədir. Cədvələ əsasən uyğunluğu müəyyən edilir. Üstəgəl aiddir, çıx aiddir. Cədvəldə isə xüsusiyyətlər və iqtisadi rayonlar verilib. Həmin iqtisadi rayonların hansılar olduğunu biz xüsusiyyətlərə əsasən müəyyənləşdirməliyik. Birinci iqtisadi rayona aid xüsusiyyətlərə baxaq. Yalnız bir ölkə ilə qonşuluq mövqeyinə malikdir. Üstəgəl qoyulub. Buna əsasən Şərqi Zəngəzur, Şəki, Zaqatala və Gəncə daşıyan cavablardan çıxırıq. Ərazisi 2 tektonik zonada yerləşir. Buna əsasən Şirvan, Səlyanın cavablardan çıxırıq, çünki bir tektonik zonadadır. Ərazisində həm yay, həm qış otaqlarına rast gələn, həm Lənkəranstda, həm Quba Xaçmazı uyğundur. Ərazisində mərmər ehtiyatlarına rast gəlinmir və çıx qoyulub. Yəni mərmər ehtiyatlarına rast gəlinsin. Lənkəranstda mərmər ehtiyatı yoxdur, Quba Xaçmazda var. Deməli, birinci iqtisadi rayonumuz Quba Xaçmaz olacaq. Yanıqları bərabər payına mülayim istiqlim tipində Quba Xaçmazı uyğundur. Keçdik ikinci iqtisadi rayonumuza aid xüsusiyyətlərə. Yalnız bir ölkə ilə qonşuluq mövqeyinə malikdir. Üstəgəl qoyulub. Yenə Şərqi Zəngəzur, Şəki, Zaqatala və Gəncə daşıyan cavablardan çıxırıq. Ərazisi 2 tektonik zonada yerləşir, çıx qoyulub. Verilmiş iqtisadi rayonlarla yalnız Şirvan, Səlyan bir tektonik zonada yerləşir. Deməli, ikinci iqtisadi rayonumuz da Şirvan, Səlyandır. Digər xüsusiyyətlərə baxaq. Ərazisində həm yay, həm də qış otaqlarına rast gəlinir, çıx qoyulub. Şirvan, Səlyana uyğundur. Ərazisində mərmər ehtiyatlarına rast gəlinmir, üstəgəl qoyulub. Bu da Şirvan, Səlyana uyğundur. Yağıntıları bərabər payına mülayim istiqlim tipinə rast gəlinir, çıx qoyulub. Bu da Şirvan, Səlyana uyğundur. Keçdik üçüncü iqtisadi rayona aid xüsusiyyətlərə. Yalnız bir ölkəli qonşuluq mövqeyinə malikdir, çıx qoyulub. Lənkəran, Şirvan, Səlyan, Quba Xaçmaz cavablardan çıxırıq. Ərazisi 2 tektonik zonada yerləşir. Bu hər üçün uyğundur. Ərazisində həm yay, həm də qış otaqlarına rast gəlinir. Bu da yerdə qalanlardan hər üçün uyğundur. Ərazisində mərmər ehtiyatlarına rast gəlinmir, üstəgəl qoyulub. Gəncə Daşkəsəndə rast gəlinir. Deməli, 5 də cavablardan çıxdı, qaldı Şərqi Zəngəzur və Şəki Zaqatala. Sonuncu xüsusiyyətə baxaq. Yanıqları bərabər payına mülayim istiqlim tipinə rast gəlinir, çıx qoyulub. Deməli, rast gəlinməsin. Şəki Zaqatalada yağıntıları bərabər payına mülayim istiqlim tipi var. Amma Şərqi Zəngəzurda yoxdur. Deməli, bizim 3-cü iqtisadi rayonumuzda Şərqi Zəngəzur olacaq. Doğru cavabımız olacaq. Birinciyə 6, yəni Quba Xaçmaz. İkinciyə 3, yəni Şirvan, Səlyan. Üçüncüyə 1, yəni Şərqi Zəngəzur C variantı.